Pensiyalarla bağlı şad xəbər. Pensiyalar, onların artımı və edilən dəyişikliklər barədə ilk olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı, videonu bəyənməyi və şərh bölməsində öz fikirlərinizi yazmağı sizdən xahiş edirik. Qeyd olunub ki, sərangeləmə 2023-cü il 1 yanvar tarixinədək təyin edilmiş pensiyalar Dövlət Statistika Komitəsinin təqdim etdiyi məlumata əsasən 2022-ci il üzrə orta aylıq nominal əmək haqqının illik tempi ilə uyğun olaraq 14.7 faiz indeksləndirilməklə bu ilin yanvarın 1-dən artırılır. Yanvar ayının artımı fevral ayının pensiyası ilə birlikdə veriləcək. Məsələn, şəxsin pensiyası 400 manatdırsa, bu məbləğ cari il yanvarın 1-dən 14.7 faiz, yəni 58.8 faiz artırmaqla 458 manat 80 qəpiyə çatdırılacaq. Yanvar ayının 58.8 manat artımı da fevral ayında ödəniləcək. Ümumilikdə 1,1 milyon pensiyaçını əhatə edən bu yeni artımlar üçün illik əlavə olaraq 728 milyon manat xərclənəcək. Yeni qanunla bu ilin əvvəlindən pensiya artımı sahəsində vahid indeksasiya metoduna keçilməsi hər il indeksləndirmə əsasında pensiya artımının ilk dəfə olaraq bütün növ pensiyalara şamil olunmasına imkan verib. Növbəti illərdə də bütün növ pensiyaların indeksasiya metodu ilə artırılması davam etdiriləcək. Beləliklə, hazırkı artım həm ümumi əsaslarla pensiyaya təyin olunmuş, həm də qulluq staşına görə əlavə pensiya alan, pensiyacı, hərbi qulluqçular, hüquq mühafizə orqanları əməkdaşları və s.ə.yə şamil olunur. Bundan əlavə isə ötənil pensiyaçılara ödənilən maddi yardımlar 2023-cü ilin əvvəlindən onların pensiyalarının tərkibinə daxil edilib. Maddi yardım daxil edilərək artırıldıqdan sonra yaranan pensiya məbləği bu dəfə indeksləşdirilərək artırılır. Məsələn, 2022-ci ildə ayda 800 manat pensiya və onun 10 faizi miqdarında, yəni 80 manat maddi yardım almış hərbi qulluqçunun pensiyası tərkibinə bu ilin əvvəlindən həmin 80 manat daxil edilib və yaranan 880 manat pensiya məbləği bu dəfə indeksləşdirilərək 14.7%, yəni 129 manat 36 qəpi artımla 19 manat 36 qəpiyə yüksəlir. Sərəncamda tətbiq edilən indeksasiya üzrə artım 2022-ci il üzrə orta inflyasiya dərəcəsini 9.9% üstələyir. Eyni zamanda Sərəncamla istehlak qiymətləri indeksinin ötən il üzrə İl lisaviasına uyğun olaraq sığortalıların fərdi hesablarındakı pensiya kapitalları da 13.9% indeksləşdirilməklə artırılır. Bu da əmək müqaviləsi əsasında işləyən şəxslərin fərdi hesablarındakı pensiya kapitalının yalnız hər ay onların əmək haqqından sosial sığorta ayırmaları ilə deyil, həmçinin hər ilin əvvəlində dövlət tərəfindən indeksləşdirilmə əsasında da mütəmadi artmaqla olduğu göstərilir. Pensiyaların indeksləşdirilərək artırılması elektron sistem üzrəndən avtomatik şəraitdə həyata keçiriləcək. Hər hansı sənəd təqdim etməyə, müraciət etməyə ehtiyac yoxdur. Hər gün ən son xəbərlər haqqında ilk olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.